Dəyərli müştərilərimiz, xoş gördük. Yeni bir mənzil təqdimatına gəlmişik. Xırdalanda tam mərkəz hissədə Heydər Əliyev Parkından üzbəüz Abşeron City yaşayış kompleksinə aid olan binaların birində yerləşən ümumi sahəsi 57 kvadratdan ibarət iki otağa düzəlmə bir mənzilimiz satışa çıxdı. Gözlə gördüyünüz hər bir əşya mənzildə qalır, yalnız çıxası televizor, paltar yuyan və soyuducudur. Burada eyvan hissəsi yerləşir. Küs divandır. Kondisionerdir. Mənzildə qalır. Şəxsi üçün təmir olunmuş bir mənzildir. Hündür mərtəbəli binanın birinci mərtəbəsində yerləşir. Yerdən deyilik hündürlüyü kifayət qədər normal ölçüdədir. Və girişdə solda mətbəx hissəsi yerləşir. Bura qranit hissələr istipoldan ibarətdir. Sağda mənzilimizin sanitar qovşağı və sonda yataq otağı. Deməli, 2 ədəd kondisioneri və yataq dəsti alıb rahatlıqla belə mənzillərə 400 manata, 450 manata kiraya vermək olar. Start qiymət 85 min manat, 3000 manat alğı-satqı xərci mənzil sahibi tərəfindən ödənəcək. Kimə maraqlı olsa bu mənzil bizimlə əlaqə saxlaya bilər. Bugünlük bu qədər. Sağ olun, var olun.